Beyləqanda ağır yol nəqliyyat hadisəsi baş verib. Qafqaz İnfo xəbər saytının məlumatına görə, ötən gecə saat 3 radələrində Beyləqan rayonunun Qəhrəmanlı kəndində 1994-cü il təvəllüdlü Əyyub Salahlının idarə etdiyi Mercedes markalı avtomobil idarə etmədən çıxaraq kanala düşüb. Nəticədə avtomobildə olan 2001-ci il təvəllüdlü Rəşad Orucov və 1995-ci il təvəllüdlü Elton Xudiyev hadisə yerində həyatlarını itirib. Sürücü isə əvvəlcə Beyləqanda, sonra isə Bakıda xəstəxanaya yerləşdirilib. Onun vəziyyətinin orta ağır olduğu bildirilir. Məlumat üçün onda qeyd edək ki, hadisə nəticəsində həyatını itirən Elton Xudiyev yenicə ailə həyatı qurubmuş. Baş vermiş faktla bağlı cinayət işi açılıb, araşdırma tədbirləri davam etdirilir.